Nazirlər Kabineti aparatının humanitar və sosial məsələlər şöbəsinin müdiri vəzifəsindən azad edilib. Bununla bağlı Başnazir Əli Əsədov müvafiq sərəncam imzalayıb. Sərəncamla humanitar və sosial məsələlər şöbəsinin müdiri Musa Ələkbərov tutduğu vəzifəsindən azad edilib. Başnazirin digər sərəncamı ilə Kommunikasiya, Tikinti və Kommunal Təsərrüfat Məsələləri şöbəsinin müdiri Qasım Abdullayev də tutduğu vəzifəsindən azad olunub. Dinləmələrdə Milli Şuranın aksiyası zamanı Tərtər və Gəncə işi, habelə siyasi məhbus kimi tanınan şəxslərlə bağlı işgəncələrdən danışılıb. Repressiyalar, işgəncələr, insanların öldürülməsi, ədalətsizlik, biz hazırki iqtidarın zamanında haqq ədalətin təmin olunmasına nail ola bilmirik. Bu səbəbdən də etiraz aksiyalarında iştirak edirik və müxalifətin ədaləti bərpa edəcəyinə inanırıq. Bu ifadələr oktyabrın 24-də repressiyalar və işgəncələr əleyhinə komitənin Milli Şuranın 19 oktyabr aksiyası zamanı Gəncə işi və Tərtər işi ilə bağlı insanların işgəncələrə məruz qalması ətrafında keçirdiyi dinləmələrdə çıxışların ana xəttini təşkil edib. Yeni Azərbaycan Partiyası dekabrın 23-də keçiriləcək bələdiyyə seçkilərində iştirak ilə bağlı Mərkəzi Seçki Komissiyasına müraciət edib. Bu barədə mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, partiyanın idarə heyəti seçki məcəlləsinin tələblərinə müvafiq olaraq bələdiyyə seçkilərində iştirak ilə bağlı qərar qəbul edib. Qərarda göstərilib ki, Yeni Azərbaycan Partiyası dekabrın 23-də Azərbaycan Respublikasında keçiriləcək bələdiyyə seçkilərində ölkəni əhatə edən bütün bələdiyyələr üzrə seçkilərdə iştirak etsin. 2020-ci il dövlət büdcəsinin zərfinə daxil olan qanun layihələri gələn ay parlamentdə müzakirəyə çıxarılacaq. 2020-ci ilin büdcəsində Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna ayrılacaq vəsaitin artırılması nəzərdə tutulub. Gələn ilin dövlət büdcəsi zərfinə əsasən, kütləvi informasiya vasitələrinin inkişafına dair dövlət fonduna 4.133.184 manat vəsait ayrılacaq. 2019-cu ildə 4.062.960 manat vəsait ayrılmışdı. Səbail rayon məhkəməsində Elina Hacıyevanın ölümünə səbəb olmaqda təqsirləndirilən 162 nömrəli tam orta məktəbin keçmiş direktoru Sevinc Abbasovanın cinayət işi üzrə məhkəmə başa çatıb. Hökmə əsasən, Sevinc Abbasova ev dustaqlığında olduğu müddət nəzərə alınmaqla 2 il, 2 ay, 14 gün azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. Abbasovaya yaşadığı evdən 23:00-dan 07:00-a qədər çıxmaq qadağan olunub və o, elektron qolbaq taxacaq. Mülki iddiadan 18 min manat direktordan tutularaq Elinanın anasına ödəniləcək. Hökm oxudu, 3 il müddətinə pedaqoji fəaliyyətlə məşğul olmaq hüququ məhdudlaşdırılmaqla 2 il 2 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzasını təyin etdi. Və bir də maddi mənəvi ziyanla bağlı hissənin qismətlərini etdi. Təbii ki, məhkəmənin hökmündən narazıyıq və apellyasiya şikayəti verəcəyik. Sevinç xanım özü nə dedi məhkəmədə? Sevinç xanım bir daha törədilmiş, bu hadisədə özünü təqsirli hesab etmir. Ümumiyyətlə hesab edir ki, burada cinayət hadisəsi yoxdur. Budur bizim qərarlarımız. Budur bizim məhkəməmiz. Vətənsə. 2 il 2 ay verdilər. Ev dustaqlığında çıxdılar ondan. Verdilər, indi evində oturacaq, heç nə. Ki evindən heç yerə çıxmayacaq. Onda hərə bir balasını öldürsün, gəlsin 2 il versinlər, getsin otursun evində də. Allaha tapşırmışam onu. Daha mən burada məhkəmə görmədim. Ни врачей не говорили, не осудили. Ее тоже не осудили. Никого не осудить, значит, детей можно убивать и все. Правильно, еще наши дети не защищенные. Наши дети, жизнь нас. Зато жизнь детей журналистов, она знаешь, как оберегала в школе? Ну, да ты, Адам, не знала, как пришла. Апелляция, апелляция. Мы будем по всем странам. Будем добиваться. И ее, что посадили, врачи, чтобы ее посадили. И он пойдет, обязательно. Ой, надо ей врачи. Да он надо ей врачи.
yere gedəcək. Bu belə qalmır. Belə ki olmaz. Bizim qanımız qalmır. Şəhər öldürsün, sübut olunsun ki, o öldürür. O ilə tutmasınlar. Harada belə şey var? Hansı dünyada? Hansı dünyada belə bir şey var?